Mən yenə deyirəm, mən heç kimdən şikayət eləmirəm. Sadəcə bilmək istəyirəm. Və səbəb istəyirəm. Mən hər il rezultat verirəm. Amma bugünkü gün mən heç bir tədbirdə yoxam. İdman Nazirliyindən mənə heç bir dəvət gəlmir. Hansısa bir tədbir idmanla bağlı tədbir olur, orada yoxam. Yaxınlarda Qarabağ və Moik oyunu var idi ki, Xankəndində idi və mən heç kimə paxıllıq eləmirəm. Sadəcə olaraq bizə niyə deyilmir? Səbəb. Səbəbini istəyirəm sadəcə. Yəni Rafael Ağayev nə etməlidir idi ki? Məsələn, tək Rafael Ağayev deyil. Ümumiyyətlə idmançılardan söhbət edir. Olimpiyat çempionlarımız var. Dünya çempionlarımız var. Yəni biz demirik ki, bizə ora getmək üçün bizə samolyota bilet alın və yaxud bizə yol pulu verin və yaxud bizə abed alın, bizə nahar alın, bizə axşam yeməyi alın, biz ora gedək. Səbəb nədir? Səbəbi bilək. Əlbəttə ki, mən bir vətəndaş kimi orada olmağı istəyirəm. Niyə də istəməyim? Olmağı istəyirəm. Ömür boyu, yəni ki, bayrağa görə, bəli, ömür boyu canımızı vermişik də. Söhbət. Onsuz da karate hal-hazırda bez olimpiya növü sayılır və Parisdə də olmayacaq və Los Angelesdə də hələ sual altındadır. O vaxta qədər də mənim yaşım xeyli olacaq. Allah mənə ömür versə, Allah hamısına ömür versə. Səbəb nədir? Hansı, nə hərəkətinə görə? Bax, hansı hərəkətə görə biz dəvət olunmuruq, qara siyahıdayıq. Bax, bunun səbəbini istəyirəm. Ya da hansı nəticəni mən verməmişəm ki, kimdə var, məndə yox. Yox, elə yaxınlaşmam. Çünki nəticə verməyən insanlar dəvət alır tədbirə. Düzdür. Biz hər şeyi bilirik. Tapşırıqla nə isə olunur. Biz hər şeyi gözəl bilirik. Sadəcə olaraq, mən elə bir insan deyiləm ki, kimsə necə istəyirsə, mən o cür olum. Yəni, kim hara dedi, mən qaçmalıyam, gəlməliyəm. Mən belə bir insan deyiləm. Ola bilər, mən ax kağız deyiləm, mənim də nöqsanlarım var, mənim də səhvlərim var, səhvsiz insan yoxdur. Onlardan da biri mən. Burası səbəb, niyə görə? Əgər mən bayrağı qaldırıramsa, tutaq cildə, tutaq, lap pis insanam. Hə? Bu dünya bilmir. Amma mən insan Azərbaycan bayrağını bütün dünyaya qaldırıram və səsləndirirəm.